Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunda 3 əmdə olub. İnstitutdan verilən məlumata görə, spontan baş vermiş 3 əm hamiləliyi ilə müraciət edən qadına hamiləliyin 34-cü həftəsində qeysəriyyə kəsiyi icra olunub. Əməliyyatdan öncə respirator distres sindromunun profilaktikası məqsədi ilə görülən tədbirlər öz nəticəsini verib, vaxtından əvvəl dünyaya gəlmələrinə baxmayaraq, 3 əmlərə heç bir reanimasyon tədbirin icra olunmasına ehtiyac olmayıb. 2 qız, 1 oğlan olan körpələr sağlam şəkildə ailələri ilə birlikdə evə yola salınıb. Xırdalan şəhər 2 saylı tam orta məktəbin informatika müəllimi Quliyeva Nuranə Ədalət qızı vəfat edib. Bu haqda məktəbin sosial şəbəkə hesabında məlumat paylaşılıb. Məlumatda Nuranə Quliyevanın qəflətən öldüyü qeyd olunub.